Hazırda paytaxtda 20-yə yaxın məktəbdə direktora ehtiyac var. Yay aylarında bu say bir qədər də arta bilər. Bakı şəhər üzrə təhsil idarəsinin müdürü Rəşad Tağıyev ATV xəbərə müsahibəsində direktorların işə qəbulundan və təhsillə bağlı bir sıra məqamlardan danışıb. Mart ayının əvvəlindən etibarən mövcud sanitar-epidemioloji vəziyyətlə əlaqədar təhsil müəssisələrinin fəaliyyətində fasilə yaransa da, operativ tədbirlər nəticəsində tədrisin davamlılığı təmin olundu. İstər teledərslər, istərsə də onlayn dərslər təşəbbüsünə müəllimlərin fəal qoşulması, şagirdlərin öyrənmə mühitindən ayrılmaması üçün əlverişli zəmin yaratdı. Bakı Şəhər Təhsil İdarəsinin müdiri Rəşad Tağıyev bildirdi ki, bu tədris ili üçün ümumi təhsil məktəblərinin birinci siniflərinə şagird qəbulu zamanı əvvəlcə elektron sistemdə qeydiyyat prosesi, daha sonra isə məktəb seçimi prosesi aktivləşdirildi. Tədris digər dildə aparılan bölmələr üzrə birinci sinifə qəbul müsahibələri də əsasən onlayn keçirilir. Bakı Şəhər Təhsil İdarəsi tabeliyindəki təhsil müəssisələri, Nazirliyin tabeliyindəki lisey, gimnaziyalar daxil olmaqla Azərbaycan bölmələrinə artıq 44 min sorğu yerləşdirilib. Bu ümumilikdə proqnozun 90%-dən çoxdur. Digər xarici dildə olan şagirdlərin şifahinlik bacarığının yoxlanması müvafiq müddət ərzində tamamlayıb həmin şagirdlərin müvafiq qeydiyyatın aparılmasını biz start verəcəyik. 2019-2020-ci tədris ili ərzində idarənin tabeliyindəki təhsil müəssisələrinə 18 nəfər direktor işə qəbul edilib. 12-sinin iş yeri dəyişdirilib, 111 məktəb direktorunun müddətli əmək müqaviləsinin müddəti uzadılıb. Yaş həddinə çatan 42 direktorla müqavilənin müddəti cari tədris ili çərçivəsində uzadılıb. 4 direktorla bağlanan əmək müqaviləsi ləğv edilib. 2 xüsusi təhsil məktəbinin fəaliyyəti dayandırılıb. Baş şəhər üzrə məktəblərdə direktor vəzifəsi 20 yaxın məktəbdə vakant vəzifələr vardır. Müəllimlərin işə qəbulu imtahanından sonra məndə olan məlumata görə direktorların işə qəbulu ilə bağlı mərkəzləşmiş müsabiqə keçiriləcək. Mən bütün Bakıda işləyən müəllimləri, direktor müavinlərini aktiv olmağa, həmin o mərkəzləşmiş direktorların müsahibəsinə yay ayında nəzərdə tutulmuş Təhsil Nazirliyi tərəfindən qoşulmağa tövsiyə edirəm. Yaşı tamam olan direktorların məsələsi də gündəmdədir. Yəni bu bir qayda olaraq yay dövründə baxılır. Yəni vakant yerlər kifayət qədərdir. Təhsil Nazirliyi tərəfindən keçirilən müəllimlərin işə qəbulu və yer dəyişməsi müsabiqəsinə idarə tərəfindən ötən tədris ili üçün 1442 vakansiya təqdim olunub. Keçirilən müsabiqə və müsahibələr nəticəsində 993 nəfər daimi əsaslarla işə qəbul edilib. 364 nəfər isə idarə tərəfindən müxtəlif vəzifələrə təyin olunub. Kərəm Ələsgərov, Şamo İsmayılov, Əhməd Məmmədov, ATV xəbər.